Salam, hörmətli xanımlar və cənablar, əziz bizi izləyənlər. İzin verin, ilk növbədə qonaqlarımı sizə təqdim edim. Bugünkü əsas qonağımız Milli Məclisin deputatı Nizami Səfərov. Hoş gəlabsınız. Sağ, sağ olun. Həmkarlarım E-News absaytının əməkdaşı Rafiq Şahpəzov və Köhnə Həmşəhki daimi qonaqlarımızdan, həmkarlarımızdan biri Kamil Həmzəoğlu, Etik Xəbər AZ saytının rəhbəri. Son zamanlar yana Azərbaycan gündəmində əsas mövzulardan biri olan Azərbaycan-Ermənistan post-fətənmar münasibətləridir. Ermənistan hələ də diversiyalara əl attığının şahidiyik. Ermənistan hələ də sakitləşmək istəmir, durmaq istəmir. Yəni biz bunu gözləyirdik. Amma hər halda kimsə nəyəsə imza atırsa, dilindən bir kəlmə çıxırsa, Biz Qafqazlıyıq, xamımız və Qafqazca qabaq yazılı sənəddən çox kişinin dilindən çıxan sözə inanardılar və heç yazıya baxmazdılar. Yəni söz dedinsə, o söz keçməlidir və sən o sözün üstündə durmalısan. Biz sözümüzün üstündə dururuq. Dedik ki, keçən ilin 10 noyabrında diyanırıq və diyanmışıq. Diyanmışıq, yəni muharibəni dayandırmışıq. Amma mübarizəmiz davam edir çünki qarşımızdakı belə deyək, adam dayanmaq istəmir. Öz imzasına sadiq çıxmır. Və həmin o bəyanamənin bəndləri var. Kommunikasiyaların açılması. Ümumən onlar həmişə bu 30 il ərzində Ermənsan həmsişkərlət eliyirdi ki, Azərbaycan Türkiyənin köməkliyiylə Ermənistanı bəs blokadəyə alıb, pulları heç yana buraxmır, heç bir dünyaya birbaşa çıxışa imkan vermir və sair və ilə. Nə isə biz çox ə, pis məxluqlarıq, pis adamlarıq, bu faqırları boğuruq. Amma indi biz Laçın koridorunu onların öhdəsinə vermişik. Daha doğrusu Rusiya sülh məramları vasitəsilə ermənilərə yaşamağa yana yəni, imkan veririk. Və söhbət bununla paralel Zəngəzur dəhlizinin, yəni Mehri dəhlizi də deyirlər buna, onun açılmasından gedir. Yəni kommunikasiyalar da Naxtivanı vaxtilə ötən əsrin 20-ci illərində ayırdılar ana vətənindən. Yəni Sovet dövründə bilirik ki, inzibati sərhədlər idi, dəmir yol da var idi, get-gəl nisbətən rahat idi, yəni. İndi yeni bir şey yoxdur, həmin bir şeyi biz müasir səviyyədə bərpa eləmək istəyirik, amma ə, ermənilər, daha doğrusu bu sadə indi parlament seçkilərinə hazırlaşan Ermənistandakı siyasi qüvvələr ə, Bundan bəlkə də müəyyən mənada e, siyasi alverişmə istifadə eləyirlər. Bəlkə də yox, təbiidir belədir bu. Kimi e, bunu, e, demək, millətə xəyanət kimi qələmə verib özü birinci plana keçmək istəyir. Digərləri bir başqa fikirlər söyləyir. Nəysə indi daxili proseslərdir gedir və mən belə düşünürəm ki seçkidən sonra daha sabit bir vəziyyət yarana bilər hər halda. Hər halda biləcəyik ki, mövqe qəti olaraq nədir. Nizam müəllim, biraz bu ümumi vəziyyəti izah eləyin, sonra istəyərdim biz keçək. eee bu günlərdə eee hər halda o prosesdə iştirak edəcək adamlar çoxdur. Yəni günahlandırılan oğlanlar. Amma hələ ki iki adamın e, hazırlıq məhkəmə erjası keçirilibdi. Buyurun. Çox sağ olun ki verlişə dəvət etdiniz. Əlbəttə ki bir çox maraq doğuran məsələl müzakirə olunacaq və biz çalışacağıq ki bunların istər siyasi, diplomatik, istərsə də ki hüquqi müstəvidə cavablarını tapaq. 30 ilə yaxın davam edən işğala Azərbaycan dövləti hörmətli cənab prezident İlham Əliyevin rəhbərliyi altında döyüş meydanında son qoydu. Əlbəttə ki, biz arzu edərdik ki Ermənistan-Azərbaycan münaqişəsi masa arxasında diplomatik üsullarla həll olunsun. Və təəssüf ki, hətta BMT-nin Təhlükəsizlik Şurasının dörd qətnaməsinə baxmayaraq Və bu qətnamələrdə bir mənalı olaraq Azərbaycan Respublikasının ərazi bütövlüyü, suverenliyi təsdiq edilirdi və Ermənistanın işğalçı qüvələrinin qeydsiz tamamilə Azərbaycan ərazilərindən çıxarılması qeyd edilirdi. Ancaq çox təəssüf ki, istər beynəlxalq təşkilatlar, istər də ayrı-ayrı dövlətlər məs diplomatiq dinc üsullarla bu münaqişənin həll olunmasına lazımi səylər göstərmədi və Azərbaycan döyüş meydanında Ermənistanın kapitulyasiyasına nail oldu. Nəzərə almaq lazımdır ki, münaqişənin həll edilməsi və artıq bu münaqişənin tarixi bir fakt olması eyni zamanda bir sıra çox mühüm işlərin həyata keçirilməsini tələb edir. Bunların sırasında münaqişə bitəndən sonra hərbi Əsərlərin qaytarılması, kommunikasiyaların açılması, sərhədlərin delimitasiyası, demarkasiyası, nəqliyyat dəhlizlərinin açılması və s. məsələlər gündəmə gətirilmişdir. Azərbaycan bu mənada 10 noyabr 2020-ci ildə imzalanmış Azərbaycan Respublikası prezidenti, Rusiya Federasiyasının prezidenti, Ermənistanın baş nazirinin imzaladıqları üç tərəfli bəyannamədən irəli gələn bütün müddialara, bütün öütəliklərə sadiqdir və bunları həyata keçirir. Ancaq Ermənistan tərəfindən biz tamamilə bir başqa bir mənzərənin şahidi oluruq. Diqqət edin. Mil alınmış ərazilərin xəritələrinin verilməməsi. Qondarma hərbi əsir problemi. Digər bir problemlər. Ermənistan daim bu problemlərə köklənir və nəzərə almaq lazımdır ki, ilk növbədə bu problemlərin qabardılması post-münaqişə dövründə sülhün, sabitliyin nail olunmasına ən ciddi təhdidlərdən biridir. Siz təsəvvür edin ki, mən bir neçə dəfə işğaldan azad edilmiş regionlarda olmuşam. İnanın ki, insan dəhşətə gəlir. Sanki buraya hansısa bir yeni silahı tətbiq edilib. Sanki bura Hirasimadır, sanki bura Nagasakidir. Düşünürsən ki, bunu hansısa bir vəhşilər törədib. Yəni insan bu cür dağıntıları törədə bilməz. Bu qədər ərazilərdə minalar basdıra bilməz. Azərbaycan Respublikasının bu istiqamətdə həyata keçirdiyi bütün tədbirlər birbaşa beynalxalq hüquqa uyğundur və biz bu işləri davam etdirəcəyik. Sadəcə nəzərə almaq lazımdır ki, münaqişənin dinc yollarla həll olunmasına məsuliyyət daşıyan ATƏT-in Minsk qrupu 30 il ərzində bu məsələdə heç bir fəaliyyət qabiliyyəti nümayiş etdirməyib və çox təəssüf ki, ATƏT-in Minsk qrupunu daxil olan bir sıra ölkələr və iç növbədə Fransa yenə də post-konflikt, post-münaqişə dövrünün stabilləşməsində konstruktiv mövqe nümayiş etdirmir. Hesab edirəm ki, bu məsələlərə də biz müəyyən dərəcədə diqqət etəcəyik. Bəli, təbi. Bir sualım var bu dediniz sərhədlərin müəyyənləşdirilməsi və xəritələrin təqdim olunmasında Ermənistan tərəf problemlər yaradır. Bəs bu məsələnin həllini nədə görürsüz? Yəni beynəlxalq hüquqda bu problemi necə həll etmək mümkündür? Çünki müqavilə imzalanır, amma qarşı tərəf əməl eləmir. İlk növbədə burada nəzərə almaq lazımdır ki, öncə ən mühüm problemlərdən biri min alınmış ərazilərin xəritələrinin Azərbaycana təqdim edilməsidir. Bu məsələ ilə bağlı müxtəlif fikirlər söylənir və nəzərə almaq lazımdır ki, ümumiyyətlə problemin həll olunması sualları məhz beynalxalq hüququ kontekstdədir. Məsələ burasındadır ki, Ermənilər tərəfindən min alınmış ərazilərin xəritələrinin təqdim edilməməsi Bir başı olaraq beynalxalq humanitar hüququn pozulmasıdır və müharibə cinayətidir. Beynalxalq humanitar hüququn 2 temel prinsipi var. Bunlardan biri fərqləndirmə prinsipidir. Yəni mülki əhali ilə legitim hərbi obyektlərin və hərbiçilərin fərqləndirilməsi. Digər tərəfdən proporsionallıq, mütənasiblik prinsipidir. Hər iki prinsip 4 Cenevre konvensiyasında və 1 və 2 saylı əlavə protokollarda bunlar 8 iyul 1977-ci ildə qəbul olunub. Bu iki protokolda öz əksini tapıb. Siz təsəvvür eləyin ki, artıq münaqişə tarixə qovuşub. Heç bir hərbi əməliyyatlar aparılmır. Ancaq yenə də işğaldan azad edilmiş ərazilərdə istər mülki əhali, istər hərbiçilər qətlə yetirilir. Yəni bu silahlar yenə də insanların həyatını alır. İkinci bir məsələ mütənasiblik prinsipidir. Burada nəzərə almaq lazımdır ki, münaqişə tərəflərinin əldə etmək istədikləri üstünlüyə mütənasib olaraq müharibə üsulları və vasitələri tətbiq edilməlidir. Minaların tətbiq edilməsi hər iki prinsipi və həcmçinin mütənasiblik prinsipini qəbzd şəkildə pozur. Nəzərə almaq lazımdır ki, 1980-ci ildə konkret adi silahların məhdudlaşdırılması ilə bağlı konvensiya qəbul edilmişdir. Və onun 3 saylı protokolunda, yəni minalar, tələ minaların qadağan edilməsi, onlara məhv edilməsi haqqında protokoldur. Orda birbaşa nəzərdə tutulmuşdur ki, ümumiyyətlə minalar beynəlxalq humanitar hüququ pozur və ona görə də bu səviyyədə bu istiqamətdə beynalxal birlik lazımı səyləri həyata keçirməlidir. Digər bir konvensiya 97-ci ildə qəbul edilir. Bu da ə, piyadalar əleyhinə minaların qadağan edilməsi haqqında konvensiyadır və bu konvensiyada həm mütənasiblik prinsipi, həm fərqləndirmə prinsipi öz əksini tapmışdır. Bu prinsiplərin pozulması, bu prinsiplərə riayət edilməsi, edilməməsi beynalxal cinayət hüququnda muharibə cinayətidir. Və bunu təsdiq etmək üçün 1998-ci ildə Nizamnaməsi Roma Diplomatik Konfransında qəbul edilmiş, 1 iyul 2002-ci ildən qüvvəyə minmiş Beynəlxalq Cinayət Məhkəməsinin Nizamnaməsinin 8-ci maddəsinə müraciət etmək kifayətdir. Yəni Ermənistan minalanmış ərazilərin Azərbaycan Respublikasına təqdim etməməklə beynəlxalq humanitar hüququ pozur və bununla da muharibə cinayəti törədir. İkinci ən mühüm məsələlərdən biri post-münaqişə dövründə sərhədlərin delimitasiyası və demarkasiyasıdır. Bu mənada nəzərə almaq lazımdır ki, beynəlxalq hüquqa uyğun olaraq keçmiş Sovet İttifaqına daxil olan respublikaların o vaxtki inzibati sərhədləri artıq beynəlxalq hüquqa görə onların beynəlxalq sərhədləri kimi tanınır bunu təsdiq etmək üçün 1991-ci ildə Avropa İttifaqı tərəfindən bu dövlətlərin tanınması ilə bağlı müvafiq prinsiplərin qəbul edilməsinə istinad etmək kifayətdir. Avropa İttifaqı 91-ci ildə bəyan etmişdir ki, keçmiş SSRİ-yə daxil olan respublikaların inzibati sərhədləri beynəlxalq sərhədlərdir və bu sərhədlər toxunulmazdır. Bundan əlavə MDB çərçivəsində qəbul edilmiş bir sıra sənədlərdə də sərhədlərin toxunulmazlığı prinsipi öz əksini tapmışdır. Yəni burada başqa heç bir hüquqi variant yoxdur. Bu sərhədlər bərpa olunmalıdır və bu işin təməlində ilk növbədə delimitasiya durur. İlk növbədə delimitasiya tədbirləri həyata keçirilməlidir. Muvafiq razılaşmalar əldə olunmalıdır, danışıqlar aparılmalıdır. İkinci mərhələdə demarkasiya tədbirləri həyata keçirilir və konkret olaraq ayrı-ayrı -ayr yerlərdə lazımi işlər həyata keçirilir. Çox təəssüf ki, Ermənistan bu məsələdə konstruktiv mövqe tutmur və hətta bir sıra dövlətləri mən bayaq qeyd etdim. Fransa da bu məsələ ilə bağlı çağırışlar edir ki, guya Azərbaycan silahlı qüvələri Ermənistan ərazisindən çəkilməlidir. Bu ümumiyyətlə absurd bir yanaşmadır. Çünki Azərbaycan Respublikası onun beynalxalq hüququndan irəli gələn sərhədlərinin bərpasına çalışır və bu məqsədlə delimitasiya və demarkasiya aparmağı olur. Yəni bir mənalı olaraq tam məsuliyyətdə deyirəm ki, Azərbaycan Respublikası tərəfindən onun səlahiyyətli orqanları tərəfindən həyata keçirilən bütün tədbirlər beynalxalq hüququ müstəvidədir. Mən burada üzr istirəm bir Daha doğrusu iki sual tordu e, bu dediklərinizdən. Eee mən təbiə indi biz Erməni tərəfində çıxış tərəfinə qulaq asırıq və onların özünə politolop deyən kəslərindən biri söylüyürdü ki, Azərbaycan və Ermənistan arasında nə delimitatsiya, nə də demarkasiya işləri aparıla bilər. Çünki bizim ölkələr arasında diplomatik əlaqələr yoxdur absurd kimi görünür, amma bir mütəxəssis kimi sizin rəyinizi bilmək istərdim. Onun dediyində hansısa bir həqiqət, nə bilim, rüşeymi var mı, yoxmu? Yoxsa təbiî həkimşək kimi? Ümumiyyətlə çox sərsəm bir yanaşmadır. Və bu məsələləri qeyd etdiyim kimi, sırf beynalxal hüququ müstəvidə yanaşılmalıdır. Diplomatik əlaqələrin olub-olmaması heç bir halda sərhədlərin delimitasiyası və demarkasiyasına təsir göstərmir. Diplomatik əlaqələr yoxdur. Bəyam 10 noyabr 2020-ci ildə müvafiq saziş imzalanmadı. Ondan sonra digər sənədlər imzalanmadı. 94-cü hə, ilin Bəyam hal-hazırda hal-hazırda nəqliyyat dəhlizlərinin açılması ilə bağlı iki dövlətin səlahiyyətli nümayəndələri lazımi işləri aparılm aparmır. İşçi qrupları yaradılmayıb. Bu günlərdə Moskvada məsələn, məsləhətləşmələr olub üç tərəfli. Tamamilə doğrudur. Yəni bu gün diplomatik münasibətlərin olmaması delimitatsiya və demarkasiyanın həyata keçirilməsinə heç bir təsir göstərmir. Çünki bu proses artıq həyata keçirilməlidir və post-münaqişə dövründə bu regionda stabilliyin yaranması üçün ən mühüm komponentlərdən biridir. Mhm və hər hansısa bir politoloqun belə deyək beynəlxalq hüququndan bi xəbər olan ümumiyyətlə hüquq nədir, hüququ anlayışı olmayan adamın belə sərsəm çıxışları absurddan başqa bir şey deyil. Yəni bu həqiqətən də məsələlər sırf beynəlxalq hüquq müstəviyə daşınmalıdır. Və bayaq söylədiniz ki, fransız tərəfi bu ə, çağırış edir ki, Azərbaycan yana yəni, qaldı son əs torpaqlarına və ermənilərə yan basır. Dəstək vermir, yan basır məsəl. Sizə Fransa almarı nədir? Burda Emmanuel Macronun şəxsiyyətindən irəli gələn bir məqamdır, yoxsa bəlkə biz bilmirik, Fransanın maraqları var burda. Məsələyə məncə tarixi kontekstdə baxmaq lazımdır və bu məsələnin konkret olaraq Fransa prezidentinin kim olmasından düşünürəm ki, o qədər də bir əlaqəsi yoxdur. Hı -hı. Bunu təsdiq etmək üçün 1915-ci ildə Türkiyədə baş verən hadisələrə müraciət etmək kifayətdir. Təsəvvür edin ki, dərhal bu Osmanlı Türkiyəsi ərazisində baş verən hadisələrdən sonra Fransa, Böyük Britaniya və Rusiya bir sənəd qəbul edirlər, deklarasiya və Türkiyə ərazisində, Osmanlı Türkiyəsi ərazisində baş vermiş hadisələri insanlıq əleyhinə cinayətlər və sivilizasiya əleyhinə cinayətlər kimi adlandırırlar. Nəzərə almaq lazımdır ki, tarixə yəni bütün o yüz illər bəli, boyu baş verənləri, yoxsa nə? Yəni e, Türkiyədə o vaxt Osmanlı dövlətində I Dünya müharibəsi dövründə baş verən hadisələri insanlıq əleyhinə cinayət, sivilizasiya əleyhinə hə, təbii, cinayət. Amma ancaq o, Osmanlıdan ondan əvvəlki. Ancaq bəli. Ancaq bu hadisələri və burada çox maraqlı bir ə, məsələ var. Ə, bu sənəd Rusiya sənədin layihəsi, Rusiyanın xarici işlər nazirliyi Sergey Sazonov tərəfindən hazırlanır və Fransanın xarici işlər naziri Théophile Delcassé təqdim edilir və onun ilkin versiyasında terminologiya bu cürdü. Xristianlıq əleyhinə və sivilizasiya əleyhinə cinayətlər. Hı -hı. Sadəcə Fransanın xarici işlər naziri Delcas endişələnir, endişələnir ki, e, Fransanın və Böyük Britaniyanın metropoliyalarında müsəlman əhalisi buna təpki göstərəcək və həmin termini insanlıq əleyhinə cinayət termini ilə əvəz edir. Çox maraqlı bir məsələ var, mən buna da toxunmaq istərdim, bəlkə də bu belə deyək, bizim bugünkü e, söhbətimizdə azıcık kənara çıxacaq. 106 ildir ki ermənilər hər yerdə car çəkirlər ki, insanlıq əleyhinə cinayətlərin konsepsiyası məhz həmin deklaratsiyadan başlayır. Bu tam absurtdur və məndə kifayət qədər tarixi sənədlər var ki, bunun əksini mən təsdiq edim. 1842-ci ildə Amerikan professoru Genri Whinton Transatlantik qul ticarətinə münasibətdə ilk dəfə olaraq insanlıq əleyhinə cinayətlər terminindən istifadə etmişdir. 1856, 1896, 1906-cı illərdə dəfələrlə bu termin məsk qul ticarətinə münasibətdə istifadə edilmişdir və Amerikanın dövlət katibi Robert Lansing ilk dəfə olaraq 1907-ci ildə American Journal of International Law Journalun 1-ci sayında, 1-ci nömrəsində bu termindən istifadə edib. Və beləliklə Ermənlərin söylədikləri tam yalandır. Ancaq Fransa uzun illərdən bəri hər bir zaman Ermənlərə dəstək göstərib. Və təsəvvür edin ki, bir müddət bundan öncə yalançı dırnaq arası Erməni soyqırımının tanınmaması ilə bağlı Fransanın cinayət məcəlləsinə bir xüsusi normanın da daxil edilməsi cəhd olunmuşdur. Düzdür, sonradan bu norma qəbul edilməmişdir. Digər bir maraqlı məsələ bilirsiniz nə ilə bağlıdır? 1980-ci ildə BMT-nin Baş Assambleyasında Azərbaycanın işğal olunmuş ərazilərində vəziyyət haqqında bir qətnamə qəbul edilməli idi və bu qətnamə qəbul edildi. Ancaq çox maraqlı haldır. O qətnamədə Azərbaycanın ərazi bütövlüyü suverenliyi təsdiq edilməsinə baxmayaraq Fransa səs vermədə bu qətnamənin qəbul edilməməsi üçün səs vermişdir. Yəni bu bu sənədin əleyhinə səs vermişdir. Çox maraqlıdır. Atətin Atətin həmsədri olan bir dövlət əslində neytrallıq nümayiş etdirməlidir. Maraqlıdır. Səbəbi nədir bəs? Mən sizə deyim, bunlar hər zaman Ermənilərlə həmrək olublar. Tarixən hər zaman belə olublar. Və hər zaman bu cür dövlətlərin yanaşmasında biz ikili standartların bariz nümunəsini görmüşük. Bəlkə bizi Türklərlə ümumiləştirirlər. Yəni təbii ki, Türkiyə Şübhəsiz bizdə. ki, Osmanlı, şübhəsiz Osmanlı, ki. Osmanlı e, ki. nifrəti mi görünür. Şübhəsiz ki, burada Türkiyə faktoru da var. Çünki uzun illərdən bəri Fransa Türkiyə əleyhinə müxtəlif səviyyələrdə, diplomatik səviyyələrdə, hətta hərbi səviyyələrdə nəsə bir addımlar atmaq istəyir, baxmayaraq ki, həm Fransa, həm Türkiyə NATO müttefikləridir. Sonuncu hadisələr Fransa'nın Yunanıstanın tərəfində olması bir daha bunu bariz nümunəsi olmuşdur. Yanıburda yəni, şübhəsiz ki Türkiyə faktoru var. Fransa hətta təklif eləyir ki, Türkiyə NATO-nun tərkibindən də çıxaq olsun. Mən üç məqamla bağlı həm fikirlərimi, həm də sizin münasibətinizə bilmək istərdim. Ə, təbii ki, yəni Noyabrın 10-da üç dövlət arasında bəyanat imzalandı. Bəyanat bilirik ki, siyasi sənəddir, bir növ hüquqi sənəd deyil. Məsələn, Ermənlər gələcəkdə onsuz da biz olan xarakterlərini və xüsusiyyətlərini də bələdik və ki Allah paşiyan olmadı başqa revanşsiz qüvvələr gəldilər. Bu hüququ sənəd deyil də deyib, bundan imtina edə bilərlər və onları hüququ sənədə daha üstün sənədə məcbur etmək bu surs saz işi indi prezident o çıxışında demişdirlər. Bayaq başqa bir üzərlərində, yəni öhdəlik və məsuliyyəti daha da artırmaqla, yəni belə bir hüququ sənədə imza atdırmaq mümkündürmü? Bu gözləniləndirmi? İkincisi, e, yəni bu artıq e, bu ayın e, onun da müharibənin başa çatmasından bəyanatın imzalanmasından 7 ay keçir amma 7 ayda demək olar ki dəfələrlə Ermənistan tərəfindən Dağlıq Qarabağda hələ də qalan müəyyən o separatçılar tərəfindən bu prosesin pozulmasına yönəlik addımlar Kəlbəcədə baş verən hadisələr, digər sərhədiyanı yəni bölgələrdə baş verən hadisələr. Bəs həmin o bəyanatda monitorinq mərkəzi yaradılması və artıq da yaradılıb. Ancaq demək olar ki hələ də monitorin mərkəzinin ə, işinin fəaliyyətinin nədən ibarət olduğunun bilinmir və heç bir etiraz da bildirilmir. Əgər bu belə olacaqdsa, bu monitorin mərkəzinə nə ehtiyac var idi? Onlar nədən ötəri yaranıblar? Sürkmələr, nədən ötürdülər? bir də üçüncü bu məhkəmə məsələsinə yəni münasibətinizini bilmək istəyirəm. Artıq iki nəfərin məhkəməsi başlandı və inşallah da gələcəkdə hələ də bu məhkəməyə çəkilənlərin sayı həddən artıq çoxalacaq. Biz bunu ehtimal edirik. Çünki bu iki nəfər de yox, bəlkə də yüzlərlə, minlərlə, 10 minlərlə yəni cinayətkar ermənilər var, onları dəstəklərlər var. Hələ ki Azərbaycan məhkəməsində baxılır. Sabahları yəni biz ermənilərin də yəni beynəlxalq arenada dəstəklərini bilirik. Bu, Azərbaycan məhkəməsinin verdiyi qərardır deyib. Bundan ə, Avropa Məhkəməsi vasitəsilə Azərbaycan məhkəmələrinə çıxardığı qərarı, ə, yəni şantaj edə bilərlərmi, onun hüquqi qüvvədən sala bilərlərmi? Bu baxımdan, yəni bizim məhkəmə qərarlarının daha keçərli, daha səmballı olması üçün hansı addımlar atılmalıdır? Cəmil bəy belə düşündü ki, ona sual verməyə daha imkan vermirəm. Suallarının hamısını birdən verdi. İndi hə, süçmə. Çox, çox maraqlı edir. suallardır. Hər birinə cavabın, cavabını verəcəm müfəssəl şəkildə. 1-ci məsələ ilə bağlı, yəni bəyanatla bağlı nəzərə almaq lazımdır ki, ümumiyyətlə beynalxalq müqavilələr hüququnda razılaşmanın müxtəlif formaları var. Bunun Əsas təməl prinsipləri 1969-cu ildə Viyana'da qəbul edilmiş Beynəlxalq müqavilələr hüququ haqqında konvensiyada təsbit edilmişdir. Yəni beynəlxalq razılaşmanın hüquqi forması müxtəlif ola bilər. Bu ola bilər bəyanname, bu ola bilər müqavilə, bu ola bilər konvensiya, bu ola bilər saziş. <coughs> Sadəcə nəzərə almaq lazımdır ki, bütün bu sənədlər hüquqi öütəlikləri etiba edir. Və bu mənada 10 noyabr 2020-ci ildə imzalanmış sənəd beynalxalq hüquq sənədinin bir formasıdır. Və burada tərəflərin müəyyən öütəlikləri var. Heç şey deyə bilməz ki, bu hüquqi sənəd deyil. Bu ümumiyyətlə hüquqi cəhətdən düzgün yanaşma deyil, bu məzs hüququ yanaşmadır. Bu məzs hüququ sənəddir və bunun əsasını qeyd etdiyim 69-cu il tarixli Viyana konvensiyasında tapmaq olar. Sizin e, sualda e, belə deyə bir sualda bir neçə sual var. Ermənlilər bundan imtina edə bilərmi? Ermənistan Respublikası 2005-ci ilin may ayında qeyd etdiyim 69-cu il tarixli Viyana konvensiyasını ratifikasiya etmişdir. Və həmin konvensiyanın 23-cü maddəsi var. Bu beynəlxalq müqavilələr hüququnun təməl prinsipi olan pacta sunt servanda prinsipini, yəni müqavilələrə riayət edilməlidir prinsipini əhtiva edir. Həmin prinsipə uyğun olaraq beynəlxalq müqaviləyə imza atan dövlət, beynəlxalq müqavilələrin beynəlxalq razılaşmanın tərəfi olan dövlət bu müqaviləyə riayət etməlidir prinsipini öz əksində tapıb. Və bu müqavilənin pozulmasına görə həmin konvensiyada da məsuliyyət nəzərdə tutulub. Yəni Ermənistan bu sənədə bir mənalı olaraq riayət etməlidir və onun pozulması əslində Ermənistan Respublikasının beynəlxalq hüququ məsuliyyətinədir. Həmin konvensiyada bu cür məsələlərin həll edilməsi nəzərdə tutulub. Yəni bir daha deyim, bu hüquqi sənəddir və sənədin hər tərəfi bu nə hiayət etməlidir. Sənədin pozulması nəyə etibad edir? Rusiya prezidenti Vladimir Putin qeyd etmişdir ki bu sənədin pozulması, yəni bu sənədə riayət olunmaması Ermənistan üçün suiciid, qətil kimi bir şey olardı. Yəni intihar. Və həqiqətən də Azərbaycanın bu gün qüdrətli ordusu var. Azərbaycan 6-cı nəsil müharibələr aparmaq iqtidarında dır. Müharibənin aparılmasını süni intellektdən istifadə edir. Və bu sənəd bir daha qeyd eləmək istəyirəm, Ermənistanın kapitulyasiyasıdır. Və əgər kimisə hansısa bir revanşist planı ağlına gələrsə, dəmir yumruq yenə də onun başına endirilə bilər. Amma hüquqi müstəviyə qayıdanda, əlbəttə ki, bu hüquqi sənəddir. Ermənistan Ermənlərin provokasiyaları ilə bağlı Son dövrlərdə biz bir neçə dəfə müşahidə edirik ki, Ermənilər Azərbaycan ərazilərini minalamaq, təxribatlar törətmək, cəsurluq fəaliyyəti ilə məşğul olmaq isteyirlər, belə cəhdlər göstərilir. Burada məsələnin 2 tərəfi var. Biri o siz dediyiniz monitorinq mərkəzi. Şübhəsiz ki, monitorinq mərkəzi fəaliyyətdədir. Fəaliyyətini göstərir bə bizim üçtərəfli bəyanatımıza uyğun olaraq üçtərəfli bəyanatda bu nəzərdə tutulmuşdu. O fəaliyyətini göstərir. Sadəcə ola bilsin ki, bir sıra məqamlar gizli qalır. Və buna baxmayaraq Azərbaycan Respublikası lazımı işləri görür. İstər xarici işlər nazirinin səviyyəsində, istə də digər qurumlar səviyyəsində bu işlər həyata keçirilir. Bu məsələnin bir tərəfidir. Məsələn, ikinci tərəfi ondan ibarətdir ki, Ermənlilər tərəfindən törədilən provokasiyalar. Hüquqa zidd hərəkətlər Azərbaycanın müvafiq xüsusi xidmət orqanları tərəfindən lazımi səviyyədə alınır. Həmin şəxslər saxlanılıb 6 erməni hərbiçisi o Kəlbəcər rayonunda Leyen qanunsuz hərəkətlər həyata keçirmək istəyən casusluq fəaliyyəti ilə məşğul olan şəxslər bunlar saxlanılır və bunların barəsində Azərbaycan Respublikasının cinayət qanunvericiliyi nəzərdə tutulmuş tədbirlər həyata keçiriləcək. Məsələnin digər bir maraqlı tərəfi ondan ibarətdir ki, Ermənistan zaman zaman hətta bu cür şəxsləri hərbi əsir kimi qərama verməyə çalışır. Beynəlxalq humanitar hüququn təməl prinsiplərinə uyğun olaraq Bu cür şəxslər hərbi əsir sayıla bilməz. Bunu təsdiq etmək üçün bir saylı əlavə protokola müraciət etmək kifayətdir və həmin protokolda nəzərdə tutulur ki, cəssusluq fəaliyyəti ilə məşğul olan şəxslər ümumiyyətlə hərbi əsir kimi tanınmır. Bu həmin 10 noyabr bəyanaməsinin imzalanmasından sonra dekabr ayında Azərbaycan ərazisinə daxil olan şəxslərə də aiddir. Bunlar heç bir halda Cenevrə konvensiyaları bir salla əlavə protokola uyğun olaraq hərbi əsir kimi tanınmırlar. Bu məsələyə sırf beynəlxalq hüququ yanaşmadır. 3-cü sualınız bu Məkəm. məhkəmə ilə bağlıdır. Mən istərdim ki, tam açıq şəkildə qeyd eləyim ki, ümumiyyətlə 2-ci dünya müharibəsindən sonra beynəlxalq cinayətlərə görə cəzasızlığının aradan qaldırılması qlobal səviyyədə hökm sürən mühüm tendensiyadır və Azərbaycan bu tendensiya çərçivəsində öz fəaliyyətini həyata keçirir. Bunu təsdiq eləmək üçün həmin cinayət işi materiallarına müraciət etmək kifayətdir. Bu şəxslər ilk növbədə müharibə cinayətlərinə görə həbs ediliblər və onların barəsində bu gün müvafiq məhkəmə prosesi həyata keçirilir. Məsələn, digər tərəfi nədir ibarətdir? Azərbaycanın cinayət qanunvericiliyi, mülki prosessual qanunvericiliyi Azərbaycanın iştirakçısı olduğu beynəlxalq müqavilələrdən irəli gələn öhdəlikləri tam şəkildə nəzərə alır. İç növbədə insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında Avropa Konvensiyasının müddalarını 66-cı il tarixli mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktdır. Əgər siz bu müqavilələrdən irəli gələn müddaları, öhdəlikləri nəzərdən keçirsəz Bir mənalı ola şahid olacaqsınız ki, bu müddəalar Azərbaycan Respublikasının həm cinayət prosessual məcəlləsində, həm cinayət məcəlləsində əslini tapıb. Bunu təsdiq etmək üçün elə məhkəmə prosesinə də müraciət etmək olar. Bu şəxslərə baxmayaraq ki, ən ağır beynalaxlı cinayətlər törədiblər. Onlar onların müdafiə hüququ təmin edilir. Onların vəkilləri var. Onların tərcüməçiləri var və proses beynəlxalq hüququndan irəli gələn bütün standartlara uyğun şəkildə həyata keçirilir. Əlbəttə də bu məsələ ətrafında çoxlu spekulyasiyalar olacaq. Ancaq bir dəfə qeyd eləmək istəyirəm Azərbaycan məhkəmə sisteminin, Azərbaycanın hüquq mühafizə orqanlarının fəaliyyəti və həyata keçiriləri proseslər bir mənalı olaraq insan hüquqları sahəsində müəyyən edilmiş beynəlxalq standartlara uyğundur. Və həmin şəxslər İstər apellyatsiya qaydasında, istər kasatsa qaydasında da ilkin hökmdən şikayət verə bilərlər. Bu hüquqlar da onlara təmin edilir. Ermənilərin bu məsələ ilə bağlı hansısısa hayküs almaları mən hesab edirəm ki, bu təbii bir şeydir. Çünki ermənilər və Ermənistan dövləti daim hüququ müstəvidə deyildi. Tam absurd bir qeyri hüquqi müstəvidə çıxışıdır. Biz bu gündə onun şahidiyik. Zəminə bu sualda verir. Artıq bəlkə də sual vermədim. Yəni o 90-cı illərdə bu Salatın Əskərovanı qətillə yetirilən ermən terrorçuları, səhv etmirəmsə, o vaxt ali məhkəmə tərəfindən cəzalandırıldılar. Amma çox qısa müddətdən sonra da müəyyən o təziqlər, hansısa müəyyən məqamlara görə azadlığa buraxıldılar. Yəni mən bu baxımdan deyirəm ki, Azərbaycan ali məhkəməsi tutar ki, bunlarla bağlı qərar verir və bir müddətdən sonra təziqlər başlanır və yenə yəni həmin şəxslər heç normalmış kimi buraxılır. Sözün, sözün Bələdiyyədə aşığı deyim ki, burada siz müşahidə etdiniz. Bu 44 günlük müharibə gedişində nə qədər bizə təziqlər oldu. Yəni Azərbaycan istər müharibə şəraitində, istər döyüş meydanında, istər hüquqi müstəvidə, məhkəmə hüquq sahəsində tam müstəqil şəkildə öz fəaliyyətini həyata keçirir. Və bir daha deyirəm, burada biz bir mənalı olaraq Beynəlxalq xalqstanda tərə köklənirik. Bunun bir qısaça bir sübutunu da nəzərinizə çatdıra bilərəm. Diqqət etdinizsə, cinayətlər 90-cı ildə törədilib. Ancaq nəzərə almaq lazımdır ki, müharibə cinayəti, insanlığa əleyhinə cinayətlər və soyqırıma görə beynəlxalq hüquqa əsasən müddətlər tətbiq edilmir. Bu yanaşma 1969-cu ildə qəbul edilmiş BMT çərçivəsində Müharibə cinayətləri və insanlığa əleyhinə cinayətlərə görə müddətlərin tətbiq edilməməsi haqqında konvensiyada öz əksini tapıb, Azərbaycan Respublikası 97-ci ildə bu konvensiyaya qoşulub və Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 75.5-ci maddəsində implementasiya tədbirlərini həyata keçirib. Yəni hansızsa spekulyasiyaların, hansısa, hansısa lazımsız söz-söhbətin qarşısını almaq üçün Azərbaycan dövlətinin, bizim hüquq mühafizə orqanlarının sərancamında şikayət qədər hüquqi vasitələr var. Çünki bir daha qeyd edirəm, bizim bütün hərəkətlər beynal xalq hüququ müstəvidədir. Buyurun. Əlimə yenidən Fransa məsələsinə qayıtmaq istəyirəm. Bu Fransa'nın, yəni Ermənistanın xeyrinə olan bəyanatlarını hamımız bilirik. Amma bir məsələ var ki, Azərbaycan da ATƏT-in, Fransa həm də ATƏT-in həmsədri ölkələrindən biridir və Azərbaycan ATƏT-in tərəfdaş ölkəsidir. Bəs Azərbaycan hüquqi cəhətdən bir tərəfli olaraq Fransanı həmsədriliyinə imtina eləyə bilərmi? Nəzərə almaq lazımdır ki, e, Fransa Amerika Birləşmiş Ştatları Rusiya həmsədird dövlətlərdir və bu Minsk qrupuna daxil olan dövlətlər də öz mandatını ATƏT-dən almışdır. Azərbaycanın bu istiqamətdə hər cür imkanı var ki, ATƏT qarşısında Fransa'nın həmsədirlikdən çıxılması məsələsini gündəmə gətirsin. Burada çox ciddi hüquqi məqamlar var. 30 ilə yaxın bir müddətdə ATƏT-in Minsk qrupu Bu artıq tarixə qovuşan münaqişənin həll olunması üçün lazımi səylər göstərməli idi. Ancaq çox təəssüf ki, 30 il müddətində atətd və onun həmsədrləri fəaliyyət qabiliyyətsizliyini nümayiş etdirdi. Burada bir sıra konkret Fransa ilə bağlı bir sıra suallar meydana çıxır. Nəyə görə 30 ilə yaxın bir müddətdə Azərbaycanın beynalxalq hüququndan irəli gələndə hüquqları müdafiə edilmirdi. Hı, Nəyə də görə də Fransa Ermənistana təziq etmirdi ki, onlar işğal etdikləri əraziləri tərk etsinlər? Azərbaycanın ərazi bütünlüyü bərpa edilsin. Azərbaycanın sərhədlərinin toxunulmaması bərpa edilsin. Bir daha qayıdan bu məsələyə bu işdə biz dəfələrlə içli standartların şahidi olmuşuq. Bariz nümunəni mən beynəlxalq hüquq müstəvidə də təsdiq edə bilərəm. Siz təsəvvür edin. 92-ci ildə Azərbaycan da Xocalıda soyqırım aktu törədilir. Yüzlərlə insanlar qətlə yetirilir. Minlərdən çox insanın ağibəti bu günə qədər də naməlumdur. 2005-ci ildə Livan da, Livanın keçmiş baş naziri cənab Xərir qətlə yetirilir. Və onu müşahidə edəcək bir sıra şəxslər. Bundan sonra növbəti gündə BMT-nin təhlükəsiz şurası toplanır və Fransa orada çox fəal rol oynayır. Və qısa müddətdə Livan üzrə xüsusi bir beynəlxalq tribunal formalaşdırılır. İndi siz təsəvvür eləyin. Azərbaycan Respublikası hər zaman terror əleyhinə olan bir tərəfdir. Və biz erməni terrorundan daim əziyyət çəkmişik. Və bütün terror aktlarını da pisliyirik. Ancaq bir şəxsin terror aktı nəticəsində qətldə yetirilməsi ilə bağlı beynəlxalq tribunal formalaşdırılır. Ancaq yüzlərlə insanın qətldə yetirilməsi, soyqırım aktının törədilməsi ilə bağlı heç bir beynəlxalq tribunal formalaşdırılmır. Yəni bu beynəlxalq səviyyədə ikili standartların bariz nümunəsidir. Və şübhəsiz ki, Fransa da bu standartları tətbiq edir. Bunu hər birimizin bilməyi lazımdır. Müharibə dövründə Azərbaycanın şəhərləri, Gəncə, Bərdə, Tərtər şəhərləri bombalandı və ölənlər oldu, evləri dağılan insanlar oldu. Bəs bu Azərbaycan tərəfi bu insanların vasitəsilə beynəlxalq məhkəmələrə müraciət elədimi? Yəni nə qədər müraciət daxil oldu? Çünki yüzlərlə insan zərər çəkən qismində qaldı. Çox mühüm bir sualdır. Ümmetlə 44 günlük müharibənin gedişində biz müşahidə edirdik ki, nəinki müharibə zonasında, onun çox-çox kərarda yerləşən Bərdə, Gəncə, Tərtər, -tər, hətta Xızır rayonlarına da bombalar düşürdü və bu hadisələr bir daha göstərdi ki, Ermənilər beynalxalq humanitar hüquqa zidd olaraq mülki əhalini hədəf alır, mülki infrastruktur obyektlərini hədəf alır və beləliklə də müharibə cinayəti törədir. Bu işlərla bağlı Azərbaycanın hüquq mühafizə orqanları bir sıra şəxslər barəsində cinayət işləri qaldırır və onların istintağı gedir. Şübhəsiz ki, ilk növbədə dövlət daxili proseduralara biz müraciət etməliyik. İkinci bir imkan beynəlxalq hüquq müstəvidə bu məsələləri beynəlxalq məhkəmə orqanlarına daşınmasıdır. Nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikası artıq Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edib və Ermənistana qarşı iddia qaldırıb. Digər bir məsələ, bu müharibənin gedişində beynəlxalq humanitar hüquq normalarının pozulması nəticəsində dəymiş ziyanın ödənilməsi üçün istər Azərbaycanın dövlət olaraq, istər də bizim vətəndaşların beynəlxalq məhkəmə strukturlarına müraciət etmələridir. Məsələn, bizim vətəndaşlar fərdi qaydada insan hüquqlarının müdafiəsi üzrə Avropa Məhkəməsinə müraciət edə bilərlər. Digər bir məsələ dəymiş ziyanın ödənilməsidir. Bilirsiniz ki, cənab prezidentin sərəncamına əsasən xüsusi bir komissiya yaradılıb. Ziyanın hesablanması üçün lazımi tədbirlər həyata keçirilir və şübhəsiz ki, bu məsələlər öz həllini tapandan sonra Azərbaycan beynəlxalq məhkəmə instansiyalarına müraciət edəcək. Nizam mənim üzr istəyirəm, sualım da var. Bu Arayq Arutunyandan bağlıdır. Qara Qabx separatçıların lideri Azərbaycan dövlət və hüquq mühafizə orqanları tərəfindən, yəni o Gəncənin vurulmasını, çünki o rəsmi olaraq özü bəyan etmişdi, Gəncənin vurulmasını mən əmr etmişəm, cinayət işi qaldırıldı, amma demək olar ki, hələ ki ondan bir səs küy yoxdur və bu adam da hələ ki əlinə qoluna sallayıb rahat şəkildə Azərbaycan sərhədlərini keçir, hətta Rusiyaya gedir, qadir gəlir. Bəs bu necə olacaq? Yəni bunu izahatı. İstər yəni... istər 1-ci Qarabağ müharibəsi dövründə beynəlxalq cinayət törətmiş şəxslər, istərsə də 44 günlük müharibənin gedişində beynəlxalq cinayət törətmiş şəxslər barədə lazımi tədbirlər həyata keçirilir. Və şübhəsiz ki, bunlar Azərbaycanın ədalət məhkəməsi orqanları qarşısında cavab verməlidirlər. Həmin şəxslər artıq axtarışa verilib və nəzərə almaq lazımdır ki, bu məsələdə biz İstər beynəlxalq polis təşkilatıyla, yani Interpolla, istərsə də digər dövlətlərlə əməkdaşlıq etməyə hazırıq və gözləmək olar ki, axtarışa vermiş, verilmiş, vezilmiş hər bir şəxsin həbs edilib Azərbaycanə ekstradisiya edilməsi və ya Azərbaycanın hüquq mühafizə orqanlarına təqdim edilməsi üçün lazımi tədbirlər həyata keçiriləcək. Çünki Bizim attığımız bütün addımlar beynalxal hüquq müstəvidədir. Azərbaycan 57-ci il tarixli Avropa Konvensiyası ya yəni Ekstradisiya haqqında Avropa Konvensiyası və MDB-nin 1993-cü ildə qəbul etdiyi Minsk Konvensiyası, 2003-cü ildə qəbul edilmiş Kişinöv Konvensiyası və digər beynəlxalq konvensiyaların iştirakçısıdır və sadəcə burada heç bir ikili standartın tətbiq edilməsinə yol verilə bilməz. Və mən sizi əmin edirəm ki, Azərbaycanın rəsmi orqanları bu sahədə lazımi işləri həyata keçirir və biz bunun şahidi olacağıq. Mənim ıı, bu söhbətin kontekstində bir sualım çıxır ordu ya. Biz illərdir zoru balayanı Interpol vasitəsilə axtarışa vermişik. Təbii ki, Amerikasına gedir, Fransasına gedir, Rusiyasına gedir, amma bunu saxlayan yoxdur. Interpol bunu qəbul eləmir, yoxsa necədir bu prosedur necədir? Biz adamı hansısa bir adamı nədəsə günahlandırırıq, Interpola demək müraciət eləyirik, amma görürük ki, nəticəsi yoxdur. Bu Interpoldanmı yoxsa biz nəyisə sübut eləməliyik? İstər Zohribalayanla, istər digər cinayətlərlə bağlı Azərbaycan tərəfində mufəssəl məlumatlar var və biz bunları zaman-zaman lazımi instansiyalara və həmin beynəlxalq polis təşkilatına, yəni Interpola təqdim edirik. Bunu tam məsuliyyətlə deyirəm. Sadəcə həmin təşkilatlar da çox təəssüf ki, lazımlı ardıcıllıq nümayiş etdirmir və lazımlı səyləri göstərmir. Çünki əks təqdirdə zori balayan kimi Xocalı soyqırımını törədən canilər kimi şəxslər Azərbaycanın ədalət məhkəməsi orqanlarına təqdim edilərdi. Yəni buna birbaşa olaraq Interpol məsuliyyət daşıyır. Ha, Bəs, biz e, Interpolun tələblərinə təbii ki, riayət edirik. Hansı bir e, pretenziyalarımız var mı, yoxmu? Bilmirəm. Zaman-zaman, bəli, zaman-zaman bu adiatı var bu sualın. Bəli, zaman-zaman Azərbaycanın hüquq mühafizə orqanları bu məsələləri qaldırır, lazımı müzakirələr də aparılır. Hətta belə deyək, biz e, bir neçə dəfə Lyonda, Lyon şəhərində yerləşir bunların baş qərargahı, bu məsələləri də gündəmə gətirmişik. Təəssüf ki, beynəlxalq polis təşkilatı yenə də qeyri-konstruktiv mövqe nümayiş etdirir bu məsələdə özü istirəm mən yəni incəlikləri bilmirəm siz hüququ şuna saldığınız bu sualları Bəlim. verirəm. Interpolun üzvü olmaq üçün hər hansı bir nə biləmi ödəniş falan lazım olur ona yoxsa? Yəni e, səmimi deyim ki e, sırf belə hüququ yani müstəvidədir. Biz bu cür demarclar, bu cür demarclar lazım olan nəticəni də vermiş. Vermir. Vermir, çox təəssüf ki. Və <coughs> digər tərəfdən də onu da qeyd etməyə bilmərəm ki Azərbaycan istərl Interpolla, istərl Interpolun digər dövlətlərdə mövcud olan milli büroları ilə çox ciddi əməkdaşlıq edir. Yəni bir çox cinayətçilər, bir çox cinayət törətmiş şəxslər həbs edilir, Azərbaycana təqdim edilir, ancaq çox təəssüf ki, çox təəssüf ki, beynəlxalq cinayətlər törətmiş şəxslərin həbs edilib Azərbaycana ekstradisiya edilməsində çox ciddi qüsurlar var. Mən belə düşünürəm, bəlkə indi bu 44 günlük vəsənd müharibəsindən sonra bizə daha ciddi yanaşsınlar. Elə bir şansımız varmı, yoxmu? Çünki bundan əvvəl görünür bizə belə baxırdılar ki, 30 ildir bunların torpaqlarını alıblar əllərindən, işğal eliyiblər və çaşələ sıxmar, belə deyək, çovut şəkildə. Ümumiyyət, Amma indi bəli. O dəmir yumruq məsələsinə gətdilər. Ümumiyyətlə biz, ə, qlobal diplomatik səviyyələrdə, bəli, yana. diplomatik səviyyədə istər çoxtərəfli beynəlxalq münasibətlərdə, istər də iki tərəfli münasibətlərdə müşahidə edirik ki, Azərbaycanla münasibət əsaslı şəkildə dəyişib. Bunun da bir sıra səbəbləri var. İlk növbədə Azərbaycan 30 ilə yaxın davam edən işğalə son qoydu və işğalə öz silahlı qüvələrinin vasitəsilə vasitəsi ilə öz gücüylə son qoydu. Və öz ərazi bütövlüyünü, sərhədlərin toxunulmazlığını, suverenliyini bərpa etdi. BMT təhlükəsizlik şurasının Tamamilə doğrudur. Yəni qətnaməsinin dördüncü yerinə. Bəli, mən bunu qeyd etmişdim. BMT-nin 4 qətnaməsi diplomatik üsullarla deyil, sadəcə döyüş meydanında həyata keçirildi. Yəni biz burada yalnız və yalnız öz ərazi bütövlüyümüzün bərpa edilməsi, suverenliyimizin bərpa edilməsi mövqeyindən çıxış edirik. Və biz bunun təsdiqini, yəni bu prinsiplərin təsdiqini istər BMT-nin nizamnaməsində, istər digər mühüm beynəlxalq hüquq sənədlərində görürük. Yəni bir mənalı olaraq dövlətlərin ərazi ərazi bütövlüyü, sərhədlərinin toxunulmazlığı, suverenliyinin bərpası bu ən mühüm beynəlxalq hüquq prinsipləridir. Və biz heç bir dövlətə heç bir ərazi iddiası irəli sürməmişik. Bizim hərbi əməliyyatlar Azərbaycanın suveren ərazisində həyata keçirilib. Cənab prezidentin də bəyan etdiyi kimi, bizim bütün hərbi əməliyyatlar beynəlxalq humanitar hüquq çərçivəsində həyata keçirilib. Və beləliklə də Azərbaycan dövləti bir mənalı olaraq beynəlxalq hüquqa sadiqliyini nümayiş etdirib. Şübhəsiz ki Bu pisə olan münasibətin dəyişməsinə çox ciddi təkan verib. Və burada e, biz nəzərə almalıyıq ki, gələcəkdə Azərbaycanla bağlı hansısa bir problemli məsələlər ortaya çıxanda şübhəsiz ki, Azərbaycan dövlətinin diplomatik güdrləti, siyasi güdrləti, hərbi güdrləti öz rolunu oynayacaq. Təşəkkür edirəm Nizam müəllim, sizlərə də təşəkkür edirəm. Məzənnimcə maraqlı söhbət ağlandı və belə düşünürəm ki, təbii ki, kommunikasiya məsələlərimizi həll edəndən sonra bu bir məsələlərə də, yəni parallel olaraq hər şey gedir, amma bizim əlimizdə bir belə deyək də, eğer causeur sözünü istifadə etmək mümkündüsə, bizim vaxtın koridorunu onlara verməyimiz, təmin eləməyimiz qalıb. Onlar da Zəngəzur dəhlizini təmin etməlidirlər. Yəni məntiqlə belə çıxır. Burada burada sonda bir məsələni istəyirəm xüsusi olaraq, olaraq vurğulayım. Yəni Azərbaycan Respublikası dövlətinin Azərbaycanın suveren yurisdiksiyası bütün ərazidə bərpa olunacaq. Sərhədlərin delimitasiyası, demarkasiyası və digər tədbirlər də həyata keçiriləcək. Yəni əsas məsələ oydu ki, artıq 30 ilə yaxın davam edən iş halı son qoyuldu və bundan sonrakı post-münaqişə dövründə bir sıra işlərin həyata keçirilməsi sadəcə zaman tələb edir. Yəni Dağlıq Qarabağ problemi onlara xüsusi hansı bir statusun verilməsi məsələsi artıq gündəmdə deyil silindi. Və burada bir daha qeyd eləmək istəyirəm, heç bir status haqqında söhbət belə gedə bilməz. Artıq bu Türklərin ifadəsi ilə də söz konusu deyil. Tamam, təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Maraqlı e, suallara e, görə. Buyurun. Eee sağ olun əziz tamaşaçılar, gələn görüşlərdə.